Hörmətli izləyicilərimiz, bugün sizi yeni bir uğurlu nəticəmizlə tanış eləmək istəyirik. Aybəniz xanım bir müddət əvvəl bizə müraciət eləmişdi. Diz və bel ağrıları ilə kəskin diz ağrıları nəticəsində hətta yerişini belə itirmişdi, normal yeriyə bilmirdi. Müayinə zamanı bir dizində ikinci dərəcə, bir dizində isə üçüncü dərəcəli artroz diaqnozu təsdiq olundu və müalicə başlanıldı. Son nəticəmiz barədə özü sizə məlumat verər. Hörmətli izləyicilər, bugün mən sizə müraciətlə yaxınlaşıram ona görə ki, özümün ağrılarımdan, xəstəliyimdən sizə bir-iki kəlmə söz açmaq istəyərdim. Mən bir neçə aydır ki, həddindən artıq diz ağrılarımdan, bel ağrılarımdan gəzə bilmirdim, ümumiyyətlə addım ata bilmirdim, çox əziyyət çəkirdim. İşlər elə gətirdi ki, məni məsləhət gördülər, əli doktora yaxınlaşım. Və əli doktora yaxınlaşandan sonra biz başladıq müalicəni, deməli 2-3 həftədir müalicəmiz çəkdi. Bu 2-3 həftədən sonra mən sərbəst gəzməyə başlamışam, sərbəst gəzə bilirəm, bel ağrılarım ümumiyyətlə yığılıb. Buna görə mən böyük minnətdarlığımla əli doktora təşəkkür eləmək istəyirəm ki, məni bir neçə müddətə ayaq üstə qaldırdı. Çox sağ olun, doktor. Mən ümidim yox idi ki, mən bu cürə sərbəst özüm gəzə bilərəm. Yenə də təşəkkür bildirirəm sizə, bütün sizin briqadınıza, hamınıza təşəkkür eləyirəm ki, mənim üstündə bu öyrədə əziyyət çəkəndən sonra məni sərbəst gəzə bilirəm. Yenə də minnətdarlığımı bildirirəm. Sizə də müraciət edirəm, kimin belə bel ağrısı, diz ağrısı, artrozdur, artritdir, bu xəstəliklərlə bağlı əziyyətləriniz varsa, əli doktora yaxınlaşsınız, mənə elə gəlir ki, heç vaxt peşman olmayacaqsınız. Mən elə məsləhət görürəm ki, mən özüm, deyirlər, mən başıma gəlib, mən özüm bu ağrılardan qutarmışam. Hörmətli izləyicilər, əgər sizdə də bel ağrıları, diz ağrıları, ümumiyyətlə artroz, artrit diaqnozları aşkarlanıbsa, zamanında həkimə müraciət etdikdə ən müasir müalicə metodları olan proloterapiya və osteopatiya vasitəsilə sağlamlığınıza qovuşacaqsınız. Artrozların son mərhələsində gecikmiş hallarda artıq cərrahi əməliyyata göstərişdir.